Kaçmazda polis rəisiyle əməkdaş arasında insident anban video. Kaçmazda Dövlət Yol Polisinin rəisi Elnur Quluyevlə polis əməkdaşı Elçin Tağıyev arasında insident baş verib. Dünyanın Səsi az xəbər verir ki, hadisə Xaçmaz rayonunda qeydə alınıb. Həmin görüntüləri təqdim edirik. Dünyanın Səsi... Olsun, narahat olma, hamısı yazılır. Hacı deyilə də işverəni ilə məşğulsan da. İşverəni sənsən ha. Bu nədir? Hə, deyil, özü də polis. Deyirəm, işverə sənə oxşuyur. Deyirəm, həddi başmır. Sənə oxşuyur işverə. Həddi başmır. Ağzını danışanı bilir. Ağzını danışanı bilir. Get Necə deyərlər, gülmə qonşuva, gələr başıva. Vətəndaşları haqlı haqsız cərmələyən, rüşvət alan əməkdaşlarına haq verən Elnur Quliyev bugün özü öz əməkdaşları tərəfindən tənqidləndi.